Salam əziz oxucular. Mən Yuxarı Çini 40 Salif İllər Kitabxanasının müdiri Əliyeva İlhami. Bugün sizlər üçün Azərbaycan əsgəri qəhrəmandır mövzusunda məlumat vermək istəyirəm. Azərbaycanlıyam, necə də qürurlu səslənir bu söz. Bu hissi yaşayan hər kəs xoşbəxtdir. Xoşbəxtdir ki, doğma yurdu, müstəqil dövləti var. Bizə oğul deyən vətənimiz uğrunda canımızı sevə-sevə qurban verəcəyimiz müqəddəs torpaqlarımız var. Daim fəxr ediləcək keçmişimiz, çiçəklənən bu günümüz, parlaq gələcəyimiz var. Vətənimiz də xoşbəxtdir ki, ona ürəkdən bağlı xalqı var. Onun yağlardan qoruyan güclü ordusu var. Müstəqilliyi qoruyub saxlayan üçün güclü ordu ən vacib şərtlərdəndir. Güclü ordusu olmayan dövlətin müstəqilliyi daim düşmənlərin ya da ellərin təhlükəsi altındadır. Müasir dövrdə Azərbaycan ordusu dünyanın ən güclü orduları sırasındadır. Ordumuz zəngin maddi texniki bazaya ən yeni silahlara malikdir. Lakin ordunu yenilməz edən təkcə silah və texnikanın gücü deyil. Ən yeni raketlərin, güclü silahların, topların, döyüş maşınların ola bilər. Lakin sənin qorxmaz mərd cəsur əskərlərin yoxdursa, məğlub olacaqsan. Öncə vətəndir deyən oğullardır, bizi yenilməz edən. Azərbaycan əskərinin ən güclü silahı vətənpərvərliyi, vətən sevgisidir. Şah İsmail Xətainin bir deyimi xatırlayıram. Qılınc həmin qılıncdır, qol o qol deyil. Bəli, silah, texnika, düşməndə də var, lakin əskər həmin əskər, ürək həmin ürək deyil. Onların əskərləri silahını döyüş meydanında qoyub qaçır. Bizim əskərlər isə son damla qanına qədər döyüşü davam etdirdilər. Bu igidlərin baxışlarında böyük qələbənin işarəsi görünürdü. Onların hər kəlməsində vətən var, qələbə var. Bugün söhbət açdığımız igidlərin timsalında hiss edirəm ki, əskərlərimiz mərd cəsur qorxmazdırlar. Vətənimizə, millətimizə sadiq oğullardır. İstənilən şəraitdə torpaqlarımızın keşiyində inamla dayanırlar. Belə əskərlərin qarşısında isə heç bir düşmən tab gətirə bilməz. Mən fəxr edirəm ki, Azərbaycanlıyam.